2019-cu il iyunun 7-sində Qaraçuxur qəsəbəsində Bakı şəhər sakini Ədalət Əliyevin üzərində zorakçılıq əlamətləri olan məyiti idarəetmə avtomobildə tapılıb. Araşdırma zamanı mərhumun fərdi qaydada taksi fəaliyyəti ilə məşğul olması məlum olub. Əməliyyat axtarış tədbirləri zamanı qətli törətməkdə şübhəli bilinən Əmin Cəfərzadə, Azər Mustafaev və Anar Ağabalayev saxlanılıblar. İstintaqla müəyyən edilib ki, Anar Ağabalayev tanışları Əmin Cəfərzadə və Azər Mustafaev ilə birlikdə iyunun 6-sında saat 17-radələrində Yeni Günəşli qəsəbəsində yerləşən kafedə narkotik vasitə istifadə etmək qərarına gəliblər. Ədalət Əliyevdən narkotik maddə olduğunu düşündüklərindən Azar Mustafaev ona, Əmin Cəfərzadə isə ümumi tanışları olan Rina İsmayilova zəng vurub. Kafeyə tanışı Musa Sultanovla gələn Ədalət Əliyev üzərində metamfetamin olmadığını və ümumiyyətlə narkotik vasitələrin satışı ilə məşğul olmadığını deyib. Buna baxmayaraq Ədalət Əliyevdə 1 kq metamfetamin olduğunu bildirməklə bunu onlara verməsini tələb ediblər. Həmin ərafədə kafeyə onların dəvəti ilə tanışları Əyyub Cabbarov və Tərlan Məmmədov da gəliblər. Üzünə yumruqla zərbələr vuraraq Ədalət Əliyevin üzərində olan 11 manat pulu və Arvadi Vüsalə Paşaeyevaya məxsus bank kartını ələ keçiriblər. Aralarındakı razılığa əsasən onları oğurlayıb Anar Ağabalayevin yaşadığı ünvanı aparıb. Orda saxlamağı qərarlaşdırıblar. Ədalət Əliyevi özünə məxsus avtomobilin arxa oturacağına yerləşdiriblər. Azər Mustafaev qabaq oturacaqda oturaraq Musa Sultanova sükan arxasına keçməsini bildirib. Emin Cəfərzadə və Əyyub Cabbarov, Tərlan Məmmədov idarə etdiyi digər avtomobillə onların arxasınca gəlib. Buzovnada yerləşən evə çatandan sonra girovlardan küllü miqdarda narkotik vasəni gizlətdiyi yeri demələrini tələb ediblər. Ədalətəliyev ondan narkotik maddə, Musa Sultanov isə bu barədə ümumiyyətlə məlumatının olmamasını bildirmələrinə baxmayaraq, Anar Ağabalayev, Azər Mustafaev və Emin Cəfərzadə axşam saat 21 radələrindən başlayaraq iyunun 7-si səhər saat 4-ə qədər Ədalətəliyevin bədəninin müxtəlif nahiyələrinə yumruq, təpik və kəmərlə zərbələr ediblər. Azər Mustafaev, Tərlan Məmmədovun tapıb gətirdiyi məftəli elektrik xəttinə qoşub topuq nahiyəsinə toxundurmaqla, Emin Cəfərzadə isə bıçağı alışqanla qızdırıb ayağının alt hissəsinə basmaqla müstəsna dərəcələ rəhmsizliklə ədalətəliyevi qəssən öldürüblər. Eyni zamanda Musa Sultanova yumruq və təpiklə müxtəlif dərəcəli bədən xəsarətləri yetirməklə onu qanunsuz azadlıqdan məhrum ediblər. Məhkəmə iclasında Anar Ağabalayev, Azər Mustafaev, Emin Cəfərzadə, Rinal İsmayilov, Əyyub Cəbbarov, Tərlan Məmmədov da ham özlərini təqsirli bilməyiblər. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Əmin Cəfərzadə 19 il, Anar Ağabalayev və Azər Mustafaev 18 il, Rinad İsmailov, Əyyub Cabbarov və Tərlan Məmmədov 12 il müddətinə azadlıqdan məhrum olunublar.